Ötən gün baş tutan Neftçi Qarağaç oyunundan sonra Köhlən atların futbolçusu Elvin Cəfərquliyev Azarkeşlə tağı edib. Bu səbəbdən Azarkeşin futbolçunun çantasına oğurlanması olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis mayoru Anar Qafarov bildirib ki, Elvin Cəfərquliyev qarşılaşmadan sonra çantasının oğurlanması barədə stadionda olan polis əməkdaşlarına məlumat verib. Futbolçunun çantasını oğurlayan stadiona Azarkeş qismində gələn şəxs polis tərəfindən müəyyən edilərək saxlanılıb və çanta sahibinə qaytarılıb. Bundan sonra Elvin Cəfərquliyev zərərçəkən şəxs kimi izahatının alınması üçün polis şöbəsinə dəvət edilib. Araşdırmalar davam etdirilir.